Sen ağıllı balasan. Sen güzel balasan. Hə ömrüm? Sen şirin balasan. Dovşansan sen. Yaraşıqlı balasan sen. Sen bir dənəsən sen. Sen güzel balasan. Söhbət eləməyi xoşlamışdın. Sənə qurban olum. Şok içdin. Pay pay yedin. Su içtin. Karnımız da doydu. Özümüze geldik. Enerjimizi topladık. Bircə dənə nə qaldı? Həyətə gitmek. Hava almaq. Onu da alsaq, hər şey yaxşıdır. Elə. Havanı da alsaq, dovşanın hər şeyi yaxşıdır. Can canım. Ay can. Oy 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 oy. Nə eləmişdi? Ay can. Söhbət eləmək istəmişdin. Boy. Sən söhbət eləmək istəmişdin. Danışmaq istəmişdin. Bəs söhbət eləyəndə bu barmaqlar nədir ağızda? Bunlar nədir burada? Ay can. Dişlər qasınmışdı. Dişlər səni incitmişdi. Ay can. Ay mənim şirinim. Ay sağ ol. Barmaqları ağızdan çıxart. Sənə qurban olum. Ay qoca başım. Ay tondonum. Ay şirin yanaqlı, bal dodaqlı. Can. Can canım. Ay can. Ay şirinim. Ay can. Ay dovşanım benim. Ay sənə qurban olum. Can, hansı kitab oxumuşdun sən? Peter Pan? Xoşuna gəlmişdi sənin? Ay can, yeni oxuyaq sənin üçün. Xoşuna gəlmişdi kitab. Ay can, qəşəngdir kitab oxumaq. Sən də sevirsən kitab oxumağı. Afərin sənə. Mən bilirəm sən xoşlayırsan. Mən ona görə səni oxuyuram. Can, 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 can. Xoşuna gəlmişdi. Ay sənə qurban. Nə oldu? Həyəcanlandın aşkım? Hə, yaxşı da söhbət eləyirəm də ömrüm. Nə oldu? Söhbət eləməyək. Danışmayaq səndən ömrüm. Hava alaq biraz. Gedək biraz hava alaq, danışaq, uşaqlarla top oynayaq, kaçeliyə minək, sürüşkənə minək. Can. Ay can, sevmişdin sən havanı? Hə, mən də sevirəm. Gedək hava alaq biraz. Ay can.